Donald Trump və Vladimir Putin münasibətləri ifşa olunub. Dünya mediası indi belə düşünür. Bunun yeganə səbəbi isə tanınmış amerikalı jurnalist olan Bob Woodward'un Müharibə adlı kitabıdır. Kitabda Kremlin'in Ağ Ev arasındakı gizli əlaqələr barədə yazılan iddialar Ukrayna ərazisində müharibənin başlama tarixindən də əvvəl uzanır. İlk olaraq Birləşmiş Ştatlar rəsmilərinin Putin'in müharibə planından açıq-aşkar xəbərdar olduğu qeyd olunur. Müəllif tərəflərin müdafiə nazirləri arasında qeydə alınan söhbətləri buna sübut kimi göstərib. Diqqət çəkən digər məqam isə indi prezidentlik postu üçün savaşan Trump'ın Kremlinlə mütəmadi təmaslarıdır. Qeyd olunur ki, o prezidentlik müddəti bitdikdən sonra 7 dəfə Vladimir Putinlə birbaşa telefon danışığı reallaşdırıb. Bu da Ağ Evin daxili qanunlarına zidd addımdır. Təbii ki, iddialar telefon təmasları ilə bitmir. Trump'ın Putin'lə danışması xüsusi bir məqamdır. Lakin ona pandemiyanın gərgin vaxtında şəxsi istifadə üçün COVID-19 testləri göndərməsi lap çox diqqətə layiqdir. Elə bu yerdə Amerika xalqı sual verir. Bu xəyanət deyilmi? Bu üstündə dayanılması gərək olan bir məsələdir. Xüsusilə də son zamanlar Donald Trump Rusiya-Ukrayna müharibəsindən danışmaqdan çəkinir. Debatlarda da bu barədə diqqət çəkməməyə çalışır. Belə məqamda hətta sabiq Amerikalı liderin Kremlin de-facto agenti olması iddiaları da ortaya çıxır. Vladimir Putin'in testlərlə bağlı Donald Trump'u bu haqda heç kimə demə deyə tənbihlədiyi də kitabda qeyd olunub. Detallar dünya mediasını silkələdikdən sonra Kreml açıqlama verməyə məcburiyyətində qalıb. Pandemiya dövründə bütün ölkələr üçün vəziyyət çox çətin idi. İlkin olaraq hamı bir-biri ilə yardım mübadiləsi etməyə çalışırdı. Bizim göndərdiyimiz bəzi mexanizmlərə qarşılıq olaraq Amerikalılar da bizə bir neçə dəst test nümunəsi verdilər. Lakin Kremlin'dən gələn bu etiraf Trump'ı çıxılmaz vəziyyətdə qoyub. Çünki sabiq prezident müsahibələrindən birində bütün iddiaları uydurma adlandırıb. Məhz seçkiyə gedən yolda yaşanan bu hadisənin proseslərə necə təsir edəcəyi maraq mövzusudur. Bir çox Amerikalı indi Donald Trump'a əsəbidir. Bilirik ki, 2020-ci ildə Birləşmiş Ştatların özünün ciddi ehtiyacları var idi. Trump'ın Putin'i maliyyələşdirməsi də istisna edilmir. Amma düşünürəm ki, bütün bunlar seçki üzərində hansısa təsirə malik olmayacaq. Çünki artıq bir aydan az bir vaxt qalıb. Səs vermədə iştirak edəcək hamı öz qərarını verib. Burada yalnız səs verməyə getməyəcək insanlar üzərində bir təsir müzakirə mövzusu ola bilər. İndi baş verən proseslər insanları qəti olmaqda cəsarətləndirə bilər. Vurğulayaq ki, bəhsi keçən müharibə adlı kitab hələ çap olunmayıb. Lakin kitaba etibar edən vətəndaşların, eləcə də media nümayəndələrinin sayı olduqca çoxdur. Bu da müəllifin şəxsi nüfuzu ilə bağlıdır. İndiyə də 2 dəfə Pulitzer mükafatına layiq görülən Woodward dəfələrlə bestseller olmağı bacarıb.